Armenia Report'un analitik İsmail Havanisyan kaleme aldığı məqalədə yazır ki, cəmi 3 il bundan öncə mayın 9-da erməni saytlarında yazılardı ki, bugün erməni xalqı üçün 3 qat bayramdır. Böyük vətən müharibəsində qələbə günü, Şuşanın alınması günü və müdafiə ordusunun yaradılması günü. 1992-ci ildə alınmaz kimi görünən Arsaxı Şuşanı fəth etdiyimiz zaman xalqımız inanılmaz dərəcədə sevincli idi. Təsadüfə bax ki, bütün bunlar da mayın 9-unda baş vermişdi. Beləliklə, qələbə üstünə gəldi. 9 may 1992-ci il və 9 may 1945-ci il. Amma nə yazıq ki, 2020-ci illər bu bayramların üstündən bir qara xətt çəkdi. Payız 2020, sentyabrın isti səhəri Azərbaycan mərmilərinin partlaması ilə açıldı və sonra isə qürur və acı bir-birinə qarışdı. Şok, qorxu, dəhşət, intiqam almaq arzusu. Bütün bunların fonunda isə Arsturunov'un sonsuz həvəsləndirici yalanlarında mücrülədik. Rusiya və kollektiv təhlükəsi müqaviləsi təşkilatından kömək dilədik və nəhayət təslim olmaq. Yenə şok, yenə də necə yaşamaq lazım olduğunu anlamamaq və sonra ağrılı bir his. Bu necə mümkün oldu? Niyə belə oldu? Bizim məğlubiyyətimiz və hətta müharibənin özü niyə belə gözlənilməz oldu? Bugün artıq Şuşanın alınması günü yoxdur. Daha doğrusu, yaddaşlarda qalıb. Amma bu, qara boya ilə boyanmış gözəlliyi tablo kimidir. Və il yarımdan sonra Sovet dövründən qalan bayramı da əlimizdən aldılar. Rusiyaya gəldikdə, müharibənin nəticəsindən asılı olmayaraq, o öz reputasiyasını çox uzun müddət təmizləməli olacaq. 90-cı illərdə Yeltsin hakimiyyəti dövründə və hətta 2000-ci illərin əvvəllərində artıq Putin dövründə bütün MDB ölkələrinin prezidentləri Qırmızı Meydanda paradın iştirakçısı olardılar. İndi isə Putin paradı mayın 9-unda deyəsən tək başına keçirəcək. Mən isə nədənsə bu bayramı heç qeyd etmək istəməzdim. Bu yaxınlarda ruslardan biri Facebookda günün batması fonunda Volqoqraddakı vətən abidəsinin fotosunu yerləşdirdi. Yazılan şərhlərə diqqət yetirir. Vətənini sarı çağırır, öldürməyə, hücum etməyə, zorlamağa, bombalamağa ya ələ salmağa. Vətən qara torbalara çağırır. Bəli, Rusiyanın qürubunu seyr etmək gözəldir. Başqa ölkələrdə analar sevgiyə, sülhə çağırırsa, Rus anaları da müharibəyə çağırır. Bu, Dəccalın çağırışıdır. 2020-ci il, fevralın 22-sində baş verənlərdən sonra həm Azərbaycan, həm də Türkiyə özlərini tamamilə şaxtalı aparmağa başladılar. Çünki onların həm Avropa, həm də Rusiya üçün əhəmiyyətini yaxşı bilirlər. Onların bizim üçün zərərli və təhlükəli olan özünə məxsus bir neytrallığı var. Beləliklə, üçüncü bayram gəlir, Arsaxın müdafiə ordusu günü. Amma indiki geosiyasi reallıqlarda o da öz dəyərini itirməkdədir. Biz hamımız çox gözəl başa düşürük ki, Müdafiə ordusu Ermənistan silahlı qüvvələrinə arxalanırdı. Lakin Ermənistan bugün çətin ki, ona kömək edə bilsin. Çünki Ermənistan ordusunun özü bir məğlub ordudur. Rabitə yox, Laçın dəhlizi bağlanır. Bu ilin martında isə Paşinyan müdafiə ordusu ilə bağlı qəribə fikirlər səsləndi. Azərbaycan bunu əsaslandırmağa çalışır ki, Dağlıq Qarabağ müdafiə ordusu buraxılmalıdır, olmamalıdır. Görəsən, axırımız bizim nə ilə bitəcək? Qarabağ cəmadının soyqırım təhlükəsi gözləyirmi? Deyəsən, müdafiə ordusu var, amma o çox acizdir. Sülh məramlar isə özlərini əli şalvarın cibində prinsipi ilə aparırlar və bizim qeyd edəcəyimiz heç nə yoxdur. Bir sözlə küçədə yazdı, amma bizim ürəyimizi buz kəsdi, kədərlidir.